Noyabrın 20-si Bakıda Gülistan Sarayında Dövlət Gömrük Komitəsinin təşkilatçılığı ilə Gömrük Biznes Forumu 2023 tədbiri keçirilir. Tədbirdə Azərbaycanın rəsmi şəxsləri, millət vəkilləri, həmçinin Azərbaycana fəaliyyət göstərən yerli və xarici şirkətlərin nümayəndələri, media rəhbərləri və digərləri iştirak edir. Tədbirin açılış mərasimində ümummilli lider Heydər Əliyevin və ölkəmizin ərazi bütövlüyü uğrunda canlarına keçən şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra Heydər Əliyevin Dövlət Gömrük Komitəsinin 1997-ci il yanvarın 30-unda keçirilmiş 5 illik yubiley tədbirində söylədiyi proqram xarakterli nitqindən hazırlanmış video çarx nümayiş olunub. Dövlət müstəqilliyini inkişaf etdirmək üçün həm iqtisadi, həm siyasi cəhətdən gömrük xidməti çox əhəmiyyətli, çox lazımlı bir təşkilatdır. Ardınca Prezidentin köməkçisi Şahmar Mövsümov, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili, İqtisadiyyat Nazirinin birinci müavini Ennur Əliyev, Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov çıxış ediblər. Qeyri-neft ixracının texnoloji tutumunda yaxşılaşma müşahidə edilir. Son 3 ildə qeyri-neft ixracda qeyri-üzvi kimya və plasmas məhsullarının payı artmışdır. Xarici ticarətin artması büdcəyə gömrük daxil olmağının da artmasını şərtləndirmişdir. Son dövrlər gömrük daxil olmaları dövlət büdcəsinin qeyri-neft gəlirlərinin 35%-nə bərabər olan həcmə çatmışdır. Burada gömrük orqanlarının fəaliyyətində çevik, müasir və şəffaf idarəçilik metodlarının tətbiqi, gömrük nəzarətinin təkmilləşdirilməsi və ticarətin asanlaşdırılması, kölgə iqtisadiyyatının aradan qaldırılması, sabit, avtomatlaşdırılmış və vətəndaş məmnunluğu təmin edən xidmətlərin təşkili sahəsində həyata keçirilən geniş miqyaslı tədbirlər xüsusi yer tutur. Sakarlığın inkişafı ilə bağlı qanunvericilik sahəsində, icraat sahəsində, keçən dövrlər ərzində çox böyük addımlar olmuş və bu istiqamətdə ardıcıl addımlara davam etməlidir. Son olaraq qeyd etmək istəyirdim ki, 2021-ci ilin fevralında qəbul olunmuş Azərbaycan 2030 Milli Prioritetlər Sənədində dövlət başçısı iqtisadi siyasətin istiqamətlərində aydın və qəti olaraq müəyyən etmişdir. Elektron bəyan etmə və yaşıl dəhliz buraxılış sistemlərinin yeni innovativ texnologiyaların tətbiqi öz müsbət nəticəsini verməkdədir. Bu il yerli istehsalda istifadə olunan 300-ə yaxın aralıq mal idxal gömrüyü rüsumlarından azad edilib. Bu addım yerli istehsalın maya dəyərinin azalmasında ixracın və yerli malların xarici bazarlarda rəqabiliyyət qabiliyyətinin artmasında mühüm rol oynayıb. Gömrük biznes münasibətlərinin beynəlxalq standartlara uyğun təşkili forması və ticarət üçün münbit şəraitin yaradılması ölkəmizin ixrac və tranzit potensialının eləcə də qeyri-neft sektorunun inkişaf etməsində mühüm rol oynayacaqdır. Hazırki dövrdə bizim əsas hədəfimiz rəqəmsal mühitin yaranmasıdır. Ümumiyyətlə, bütün proseslərin rəqəmsal mühitdə həyata keçirilməsi və bununla da proseslərin sürətləndirilməsi, rəsmiləşdirmənin dəqiqliyinin artırılması, daha düzgün fəaliyyət, subyektivizmin aradan qaldırılması və geniş təhlillər, müəyyən datalar əsasında təhlillər apararaq müvafiq gömrük yoxlamalarının həyata keçirilməsidir. Əlbəttə ki, bu vacib bir məsələdir. Biz də çalışırıq bunu məsələdə işlərimiz görək. Forumun konkret məqsədinə gəldikdə isə biz bilirsiniz ki, bugün Gömrük Biznes Forumunda 4 vacib aləti biznesin diqqətinə çatdırmışıq və bu forumun əsas məqsədi bir ortamda olmaqla yanaşı, onların da hazırlıq prosesinə bizim əsas bizdən biri orta dəhliz boyu tranzit gömrük portalının yaradılmasıdır. Hesab edirik ki, gömrük sisteminin daha da irəli aparılması və biznes subyektlərinə daha yaxşı imkanların yaradılması avtomatlaşdırılmış risk idarə etmə sistemi də adlandırdığımız ARAS sistemi. Bu süni intellektə əsaslanır. Forumda Dövlət Gömrük Komitəsinin həyata keçirdiyi gömrük inkişaf modeli, Transxəzər gömrük tranzit portalı, süni intellekt əsaslı avtomatlaşdırılmış risk analizi sistemi, səlahiyyətli iqtisadi operator proqramı və Smart Bot mobil tətbiqi layihələrinin təqdimatı olub. Tədbir çərçivəsində həmçinin gömrük işinin təşkili sahəsində işgüzar və səmərəli fəaliyyət göstərən şirkətlərə dəstək və əməkdaşlıq nominasiyaları üzrə təşəkkürnamələr təqdim edilib. Sonda Dövlət Gömrük Komitəsinin həyata keçirdiyi layihələrə dair panel müzakirələri keçirilib.